Aziz izleyicilerimiz, Efsatlı Raftazavod kəsəbəsində Taşqın İnşaatın yanından girəndə 400 metr aralı evin qarşısından 28 nömrəli avtobus keçir. Ev 2 sort torpaqda, 3 otaq bir zaldan ibarət. Bunun adı səsidir. Daxil oluruq zala. Bu zaldır. Tam təmirlidir. Kombi sistemlərin yerləri çəkilib. Bu bir ispanlidir. Bu ikinci ispanlimizdir. Bu isə detisk otağıdır. Evin sənəti torpağın çıxarışıdır. Asan xidmət dalğı satqıya girilir. Bura isə mətbəxtdir. Tam təmir olunub. Abo sistemi çəkilib. Bura isə ayrı-ayrı hamam tuvaletidir. Bura isə hamamdır. Bura tam yığılıb. Bura isə tuvaletidir. Keçəyim məhləsini də göstərim. Zirzəmisi də var. Məhliyə gedən xoddur. Bura isə məhləsidir. Bu isə zirzəmidir. Otağın altı zirzəmidir. O birisilərə də xod qoyulub keçmək üçün. Və bu qədər. Qiymət isə 60 min azəndi, razılaşma yolu var.